Salam, Bakı Avropa Liseyinin Azərbaycan Dili və Ədəbiyyat müəllimi Səfirova Pərvin. Dilçiliyin bölmələrindən biri olan leksikologiyada söz və onun mənası öyrənilir. Sözün mənası isə iki cür olur. Tək mənalı, çox mənalı. Dilimizdə əksər sözlərin tək mənası var. Məsələn, qırmızı, yaşıl, insan, kitab və s. Lakin dilimizdə çoxmənalılıq anlayışı da mövcuddur. Çoxmənalı sözlər sözün əsas məna ilə bağlı əlavə mənalar ifadə etməsidir. Çoxmənalı sözlərdə onun məna tayları müxtəlif nitq hissələrinə deyil, yalnız və yalnız eyni nitq hissəsinə aid olur. Yəni, məsələn, alovun dili və insanın dili. Burada dil sözü çoxmənalı söz olaraq yalnızca isim rolunda çıxış etmişdir. Və yaxud da tutmaq. Tutmaq sözü çox mənalı söz olaraq feildir və tutmaq, əl tutmaq məcazi mənada və insanı tutmaq, yəni onu tutub saxlamaq mənasında isə həqiqi mənada işlənmişdir. Dilimizdə çox mənalı sözlər məcazi mənada işlənə bilsə də, amonimlər yalnızca və yalnızca həqiqi mənada işlənir. Məhz bu, amonimlik və çox mənalılığın fərqlərindən biridir. Ancaq qeyd etmək lazımdır ki, çox mənalılığı və amonimliyi qarışdırmaq olmaz. Şəkillərə nəzər yetirsək, bu şəkillərdə iki ağac təsvir olunmuşdur. Ağacların birinin altında bal, digərinin altında da bal yazılmışdır. Bildiyimiz kimi, bal sözünün bir leksik mənası şirin bərk maddə, ikinci bal sözünün mənası abituriyentlərin qəbul imtihanı zamanı topladığı xal nəzərdə tutulur. Deməli, bu sözlər ayrı-ayrı mənalar, fərqli-fərqli mənalar ifadə edir. Digər bir şəklə nəzər yetirək. Bu şəkildə bir ağac təsvir olunmuşdur. Bu ağacın budaqları verilir və budaqlarda insanın başı, kəndin başı, evin başı yazılmışdır. Bu sözlərdə və bu nümunələrdə verilən baş sözü çox mənalıdır. Deməli, birinci şəkildə ayrı-ayrı fərqli-fərqli mənalar, ikinci şəkildə isə eyni mənanın şaxələnməsi verilmişdir. Yəni, onlar sanki başqa-başqa ağaclar, ikincisində isə eyni ağacın şaxələnməsidir. Bunu elmi dillə ifadə etsək, amonimlik yazılışı və deyilişi eyni, mənaca fərqli olan sözlərdirsə, çox mənalılığı isə sözün əsas məna ilə bağlı əlavə mənalar ifadə etməsidir. Məsələn, biz burada götürə bilərik göz sözünü. İnsanın gözü, şkafın gözü, iki göz, otaq. Bu nümunələrin hər birində işlənmiş göz sözü çox mənalıdır və onun əsas mənası, yəni insanın gözü olması mənası digər mənalarda da təkrarlanmışdır. Çox mənalılıq bizim dilimizdə əsasən şair və yazıçıların dilində, yəni bədii üslubda istifadə olunur. Çoxmənalılığın yaranmasına səbəb dilin inkişafı nəticəsində sözün əlavə mənalar ifadə etməsi olmuşdur. Çoxmənalılıq əsasən isim, sifət və fellərdə özünü göstərir. İsimlərdə əsasən bədən üzvləri, sifətlərdə əlamət bildirən sözlər, fellərin isə dilimizdə əksəriyyəti çoxmənalı sözlərdir. Bu şəklə nəzər yetirək. Bu şəkildə ip çəkmək, ürək çəkilmək və dərd çəkmək ifadələri verilmişdir. Qeyd etdiyimiz kimi, çoxmənalı sözlər isim, sifət və feillərdən ibarət olur və bu çəkdiyimiz misalda bu feillərin çoxmənalılığına nümunədir. İndi isə bir sıra çoxmənalı sözlərin işləmə məqamına diqqət yetirək. Məsələn, dumanlı sözü çoxmənalı söz olaraq dumanlı fikir və dumanlı hava. Dumanlı fikir məcazi mənada işlənibdir, dumanlı hava isə həqiqi mənada işlənmişdir. Digər bir çox mənalı sözə diqqət yetirək. Keçmək, məsələn, yolu keçmək həqiqi mənada, günahından keçmək isə məcazi mənadadır. Və digər bir feilə nəzər yetirək. Saymaq, məsələn, mən saymağı öyrəndim nümunəsində saymaq həqiqi mənada və mən onu saymıram nümunəsində isə burada məcazi mənada işlənmiş feildir. Digər bir nümunəyə nəzər yetirək. Almaq,
Məsələn, biz mağazadan kitab aldıq. Bu nümunədə almaq feili həqiqi mənada işlənmişdir. Mən onun könlünü aldım. Bu nümunədə almaq feili məcazi mənada işlənmişdir. Və bununla da dərsimiz yekunlaşdı. Diqqətinizə görə çox sağ olun.